Ermənistanın baş naziri Nikol Paşinyanın təyyarəsində qanunsuz hərbi yük daşındığı aşkarlanıb. Söhbət Gürcüstanın öz ərazisindən keçidinə icazə vermədiyi zirehli gödəkçələrin bu ölkənin hava məkanından məhz Paşinyanın təyyarəsində keçirilməsindən gedir. Ermənistana daşınan, güllə keçirməyən gödəkçələri Gürcüstanın nəzarət keçid məntəqəsində gömrükçülər buraxmayıblar. Və bununla bağlı olaraq həm sürücülərin sənədləri alınıb, həm də yüklərin keçidi baş tutmayıb. Söhbət aprelin 29-unda qeydiyyat nömrəsi 701 olan Airbus A319-132 dövlət təyyarəsinin baş naziri Nikol Paşinyanın rəhbərliyi etdiyi Ermənistan nümayəndə heyətini Avrasiya İqtisadi Birliyi Hökumətlərarası Şurasının iclasında iştirak etmək üçün Kazana aparmasından gedir. Daha sonra kütləvi informasiya vasitələrindən məlumat yayılır ki, güya təyyarəsində nasazlıq yarandığından nümayəndə heyəti Kazandan İrəvana qayıda bilmir. Həmin təyyarə təmir üçün saxlanıb və Nikol Paşinyan aprelin 30-unda başqa bir təyyarə ilə İrəvana qayıtmalı olub. Flightradar 24 servisinin məlumatına görə, bort nömrə 1 Kazandan yalnız mayın 5-də uçub. Həmin gün saat 13:13-də Şimali Asetiyanın mərkəzi Vladikavkaza qısa müddətdə eniş edib və saat 16:46-da oradan havaya qalxaraq Gürcüstan üzərindən İrəvana istiqamət götürüb. 18:06-da isə İrəvana enib. Təbii ki, Gürcüstanın buraxmadığı məlum yüklə. Təyyarə vasitəsilə Gürcüstan ərazisindən keçə bilməyən quru yolla keçirilməsi nəzərdə tutulan dəmir gödəkçələrin, güllə keçirməz gödəkçələrin hava yolu ilə Ermənistan ərazisinə aparılması baş tutub. Bu, yenidən Ermənistan xislətinin hansı formada təzahür etməsinin göstəricisidir. Şəkillərdən göründüyü kimi qanunsuz yükün hava nəqliyyatı yolu ilə daşınmasına dair erməni tərəfin növbəti dəfə hökumətin rəsmi hava bortundan istifadə etməyi ilə humanitar yük adı ilə öz ərazisinə qanunsuz şəkildə hərbi xarakterli məhsul daşıyıb. Bununla da Gürcüstan tərəfinin qadağasından yan keçərək və ona məhəl qoymayaraq beynəlxalq mülki aviasiya və normaları haqqında Chicago konvensiyasını kobud şəkildə pozub. Bu ICAO-nun tələblərinin eləcə də beynəlxalq mülki aviasiya haqqında Chicago konvensiyasının tələblərinin kobud şəkildə pozulmasıdır. Ermənistan yenidən beynəlxalq humanitar hüququ, eləcə də beynəlxalq hüququn fundamental norma və prinsiplərini heçə sayaraq müharibə təyinatlı döyüş silah sursatlarının keçidini həyata keçirdir və bununla da silahlanır. Məsələ ilə bağlı Real TV-nin Amerika bürosu Beynəlxalq Mülki Aviasiya Təşkilatına sorğu göndərib. Sorğunun cavabı ilə sizi yaxından tanış edəcəyik. O ki, qaldı məsələyə, bu bir daha Ermənistan hökumətinin beynəlxalq qanunlara münasibətini göstərir. Əsas məsələ isə ondadır ki, bu qanunsuz addım baş nazirin əli ilə həyata keçirilir. 30 ilə yaxın müddət ərzində başqa bir ölkənin torpaqlarını işğal altında saxlayan dövlətdən başqa nə gözləmək olar?